teşekkür ederim. Salam değerli izleyiciler, hoş gördük her birinizi. Dostlar, bugün şirniyat günümüzdü. Bugünkü şirniyatlarımızı yine sizlerle görüşmek istedim. Şirniyatımız bir tane torttu, bir de yine bir hamurdan 3 tür 4 tür olan şirniyatımızdı ve yeni bir şirniyatımız da var. Şirniyatımız qaz ayağı adlanır. Rus mətbəxinə aiddir. Rus damına Laguşka deyirlər. Çox maraqlı, dadlı, köyrək bir şirniyatdır. Hazırlayaq. Bəyənərsinizsə, siz də hazırlayın. Birinci, bu şirniyatlarımız da banan, mütəkkə, gül, bir də gül kətəsidir. Onları hazırlayaq. İnşallah ki, tortumuzu da yenə biskiviti eynidir. Sayrıca bəzənməsini sizinlə bölüşəcəm. Xəmirimizi hazırlayaq. Dostlar, demek bizə sipariş ediblər 100 ədəd şirniyyat etməliyəm. 4 tür şirniyyat, hərəsindən 25-25. Mən də 2 partiya edirəm. 10 stəkan onu tökdüm. 10 stəkan ona 500 qram yağ. 3 stəkan qatıq, 2 çay qaşığı çayını soda, 3 ədəd yumurtanın sarısı, 'yine az az tökürük. Olabilsin ki qatığımız artık gelsin ve yağ çatmasın. Ona göre az az tökürük. Baxın, qatığın haradasa yarım stəkanı qaldı. Çünki həmişə mən final və yaxud da sana yağını istifadə edim. Bu dəfə kərə yağını istifadə elədim. Ola bilsin ki, yağın keyfiyyətindən asılıdır qatığı az aparmağı. Amma onun eynən bir və ayrı onu da hər dəfəki kimi belə xəmirimizin qatılığı belə olmalıdır. Ne güzel okuyorsun. Hay Allah. Allah'ın yarattığı. Bu sabah hazırladığım porsiya 2 porsiyadır. 30 dene, 25 dene istedik, 5 dene de artıq eləyirəm, şimdi üstünü yiyirlər. 30 dene banan etdim, şimdi 30 dene de mütəkkə edirəm. Kündələrimizi 2 hissəyə böləm. Kündələrimizin
xəmirimizin iç görüntüsü. Xəmiri 2-3 dəfə qatlayanda içi də belə pişəndə də belə qat-qat olur. İçliyini hazırlayırıq. Çəkilmiş 3 stəkan qoz ləpəsidir. 2 stəkan da şəkər tozu tökürəm. Vanilin. Dostlar, bir də mən belə çörəklər pişirəndə şirniyyatlar. Mütləq dil tökürəm. Onda eynən şəkər buranın paxlavanın dadını verir. Xəmiri bir 15 dəqiqə dinləndirib birbaşa yayırıq. Akşam akşam da sonra kuş məni feyziyə beynir, oxuyur. Mən də gözəl bunun sədasında işləyirəm. Sobamızı da önceden ısıtmışıq. 160-170 dərəcədə üzü qızarmama şərti ilə alt üst rejimdə pişiririm.
Dostlar, ikinci xəmirimizi hazırladım. Eynən birinci də elədiyim içilikdir. Yenə 2 porsiyadır. Bunu da 4 hissəyə bölürəm. Gül şirniyyatımızı hazırlayaq. 6 ədəd yumurtaydı. 2 xəmirin ki. 3 yumurtanı 1, 3 yumurtanı da 1 edirəm ki, hava istidir, bezimiz xarab olmasın. 1 stəkan şəkər tozundan bezi hazırlayacağım. Günüz çox isti olur, hava çəkiliş eləmək, belə pişirmək olmur. Ona görə gecənin səhərinə qalmışıq. Mətbəxtə istidir, məcburən üzürlü sayın, əgər qaranlıqda yaxşı görünmürsə, məcburən həyətdə edirik. Demek gül şirniyyatımız bitti. İndi də bu da kətə şirniyyatıdır. Ancaq gül formasındadır bu da. Yəni buna da bezi çəkib biraz iri doğranmış qoz, bir də çəkilmiş qozu şəkər tozuna bir yerdə qarışdırdım. Buna omas da edə bilərsiniz. Amma mən bugün ləpə ilə edirəm. Dostlar, indi də qaz ayağı olan şirniyyatımızın xəmirini eləyirəm. Yorulmuşam dostlar, ancaq məcburən indi edirəm ki, sabah günü isti olur, həm də iş güc çox olur. Gecəni işlərə düşmür. Demək, 400 stəkan un, 250 qram yağ.
Demek 3 xörək qaşığı şəkər tozu. Üç ədəd yumurta sarısı. Üç 80 qram xama. Bir ədəd qabaqlıqda. Yumurtanı istəsəniz, iki dənə də vura bilərsiniz. Xəmiri tam yoğurub yetişdiririk. Xəmirimizi yarım saat qədər dinləndiririk. Yumurtanı demək sarısını xəmirinə vurduq. Ağını da bezi hazırladım. Yenə 3 stəkan, 3 yumurtaya stəkan yarım şəkər tozu, 1 ədəd vanilin. Gece saat 2 yarısıdır. O filmdəkilər kimi hamı yatır, tırtdan oyaq deyir. Gece ay ışığına biz hələ şirniyyatımızı pişiririk. Mesela çok güzel kövrək xəmri var. Xəmiri bu ölçüdə yayırıq, haradasın əlbəki boyda. Hazırladığımız bezidən tən ortasından yerləşdiririk. İçli içində qoz ləpəsi, ağ, qara kişmişdir. Bezinin üzərindən tökürük. Və bu xəmiri yayırıq, yəni ağzını möhkəm yapışdırırıq və bir dəfə yenidən qatlayırıq. Niyə qaz ayağı deyilir? Bu ayaq hissəsini çəngəllə belə qaranlıqda görürsünüzmü? Baxın belə forma veririk. Yığırıq sobal üstünə. Eynən gül şirniyyatı kimi 160-170 dərəcədə pişiririk. Görünüşü həqiqətən çox gözəldir. İnşallah pişsin. Yenə üzü qızarmama şərti ilə alt üst rejimdə pişiririk.
Dostlar, nəhayət ki, şinyatlarımız gecə saat 4-də işləmi çəkinlaşdı. Gecə qaranlıq olduğu üçün elə bişirdilərimizi aydın göstərə bilmədim. İstiklər sabaha yarın bugünə qaldı. İstiklər də bişirdim bu gecəki əziyyətim. Allah hər kəsə bolluğunuzu qazanç versin. İçində də bizə bişirdirin müştərilərimizə çox sağ ol deyirik. İnşallah o gün olsun, balasının nişan süfrəsini, toy süfrəsini hazırlatsın. Bu son rəng süfrəsi üçündür. Həqiqətən də şirniyyatlarımız bir-birindən gözəldir. Bu yeni şirniyyatımız, bilirsiniz ki, mütəkkədir, banandır, qızıl gül eləmişik. Ancaq bu şirniyyatımız gül kətəsi deyilir buna. Bir də bu, qazayağı şirniyyatı yeni resepti. Həqiqətən çox gözəldir. Göstərim. Çox gözəl, yüngül, dadlı, kövrək bir şirniyyatdır. Hamısını da gözəl pudra alıyarıq. İnşallah gəlib aparacaqlar. Tortumuzun kremini hazırlayırıq. Krem şantıdır. Paraşokunla aidi soyuq sudur. Qaymaq, bu İran qaymaqlarından bu dəfə istifadə edəcəm. Bir də yenə tatlaşdırılmış süddür. Çox gözəl, bərəkətli, dadlı bir kremdir. İkinci kremimizi hazırlayıram. Yəni, bunun ölçüsünü demirəm, mən tortuma uyğun edirəm. Təxminən 400 qram. 360-400 qram qatlaşdırmış malakodur. Qaymaqda, malakoda, şokoladda hamısı istisə isti, soyuqdursa yəni ev temperaturunda çıxardığını saxlayın. Əgər soyuqdursa hamısını eyni temperatur olmalıdır ki, çürümə olmasın. Bu da glazurdur, evdə hazırladığım. Hazırlayıb belə soyuducu da saxlayıram. Yəni, lazım olan da tələsik. Əlimin altında olur. İkinci kremimiz də hazırdır. Qaymaqlı, malakolu, şokoladlı, dadlı krem olur belə də.
Dostlar, demek biskvitlerimi soydum. 5 tane pişirdim. 4 tane lazımdı. Birini zafası pişirdim ki, eğer hündürüyü yaxşı olmasa, onu da əlavə edeceğim. 5 adet yumurtadan 5 tane biskvitli. Biskvitin birine demek 5 yumurta vurdum. Bilirsiniz bunu kanalda var, uzun uzadı olmasın. Yine şifahi deyirəm. 5 adet yumurta ağını sarıda bir yerde kırdım. Yarım stekan kaynası, 1 stekan şeker tozu, 1 adet kabartma, 1 xörək kaşığı kraxmal, 1 stekan yarım. Arasını böyle ıslatmak için hem kaynadılmış hem sahide malakodu ayrı suyla biraz durutmuşam. Dostlar, demek baktım ki 5 tane biskvit üst üste çok hündür olacak. Biskvitimizin bakın bir hissesini böyle doğradım. 4 hisseye böldüm. Çünkü 4 tane biskvitimiz var. 4 hisseye böldüm. Tortumuzu biraz uzattım. Uzun olsun ki herkese çalsın orada. Hündür olmaktan böyle büyük olmak yakışırdı. Artık kalan kremimizi üzerinden çekek. Buyruk soyudu diye. En az 3-4 saat soyuda kalsın. Sonra üstünü bezeyiz. Hem de ki oraya kömeye gideceğiz. Kömeye gidip gece gelip. Ziyaret dostlar çok istedi. Herdenen artık bürküdü. Yayda işlemek çok çetindi. Allah şimdi pişirenlere Türkler demişken kolaylık versin. Hakikaten çok çetindir yayda şirinlik etmek, emeğe değer vermek lazımdır. Şirinlik pişirende deyirler ki, biraz uzuz edersen ancak valla əziyyəti çok həddindən artık büyüktür. İstidir hava, ona göre şirinliklere değer vermek lazımdır.
hazırlayacağım. Dostlar, gittim geldim, kömeğe gitmiştim, geldim. Artık tortumuz da 3-4 saatte soyuladı. Yeniden krem şantından krem hazırladım. Artık tortumuzu bezeyek. Yeniden koyduk soyucuya, üzeri krem donsun, biz üst aksesuarlarını hazırlayalım. Dostlar, demek tortun üzerisini hazırlayacağım. Mezunların kasım verset kurtaranı, mezunların başlarındaki böyle papa olur. Yani birisi orta, 4 küt kvadratlı yumru papağın üzerinde böyle kotası da olur. Aslında o kara nehti normaldi. Ben de kara ilek şeker hamur tahmadım. Karisinin var. Bundan hazırlayacağım. Kırağlarını da yeni silikonlara vereceğim. Maraqlı bir sahilde tort olsun. Demek bu papağın aşağı sisi, tort altlığından da böyle bir kardon kestim. Bu da papağın bu forması olacak. Bunun üzerine hemen bu şeker hamurunu dökeceğim. Demek şeker hamurlarının içinde en serti qarayla karisidir. O birler tez yumuşalır. Bunların tərkibindən isə yani yayan kimi kəsdin həmin dəqiqə yenə başlayır sərtləşməyə. Ona görə bir vaxt tez salafanda saxlamaq lazımdır. Thank you.
Dostlar, ince papağ için hazırladığım papağın ki bu baş hissəsindən sallanır belə qotaz var. Bu qotazıdır. Hansı ki bu hörük kimi hazırladım. Papağın yanında koyduk. Hamısını hazırlayıram donsun. Bunlar hamısı zəhrənəcək. Sadece kəsib hazırlayıram. Dostlar, bir dənə də belə dairəvi kəsdim. Hansı ki bu hörüyü sallayanda bu papağ hissəsini bir dəqiq göstərim. Demek bu hörük belə bir forma alınacaq. Bunu da hazırlayırıq. Buranı belə bağlamaq üçün. Bunu da burasını düzəldəcəm. Baxın, bu qotazda bunun ucluğudur. Belə bir formada olacaq. Sadəcə bununla zərlənəcək. Bunu hissəsini kəsim ki, bu bura yapışıq. Elə alınsın ki, alt hissəsində biraz nazik olsun. Sonra belə bir bəzəklərdən də tortun aşağı hissəsinə, yuxarı hissəsinə də belə muncuq olan silikon var, ondan eləyəcəm. Bundan hamısı zərlənəcək.
Dostlar, bir yazdım. Demek devam. Mezun 2023. Şimdi bunların hamısını düzenleyeceğim. Zerre mesajı daha güzel alınır. Eğer papağımız kara rengi olarsa, eğer ki papağımız kara renkli, ona göre mecburum edilirim. Çünkü bu karesininle bu renk yaxşı alınmadı ama hem de papağın kotazı zer olduğuna göre İstəyirəm ki, zərləyəm. Tortumuz. Dostlar, mezun için hazırlanan tortum da hazırdım. İnşallah sizler de beğendiniz. Ben de öz adımdan, kanalım adından Rəvan balanı təbrik edirəm. Anasına, nənəsinə, babasına göz aydınlığı verirəm. Məktəbə, orta məktəbə əlvidə Rəvan bala, ailə məktəbə ilk addımları olsun. İnşallah istədiyi fakültəyə nail olsun. Allah bütün evlatları qorusun dostlar. Bugün Rəvanın timsalında bütün məzunları təbrik edirəm. Hər kəsin valideyninə göz aydınlığı verirəm. İzləyicilərimizdən valideyn evlatları qutaran izləyicilərinin bütün valideynlərini təbrik edirəm. İnşallah evlatlarınızı gözəl, yüksək zirvələrdə görmək qismətiniz olsun. Sağ əliniz bizim başımıza. Biz də inşallah o günü görək. Əli ilə el gün məktəbi bitirsin. Onlar için de böyle tort hazırlayaq. Şöyle bazı gözün aydın olsun. Allah balanın gözüne nur ışığı etsin. İstediğin kimi evladını güzel, yüksek zirvelerde görmek nasip olsun. Dostlar, sizlere de rəylərdə gözləyirəm. İnşallah ki beğendiniz tortumu. Əməyə dəyər verən dəyərli izləyicilərim. Like edib, abunə olmağı da unutmayın. Əvvəlcədən hər birinizə təşəkkür edirəm.